Bəs sən bilirsən? Helikopterlə cırcıramanı bir-birinə nə bağlayır? Qəribə səslənir, amma əlaqə var. Ümumiyyətlə alimlər, ixtiraçılar təbiətdən, təbiət hadisələrindən öz ixtiraları üçün kifayət qədər yararlanıblar. Bu hadisə də onlardan biridir. Cırcıramalar qanadlarını sürətli şəkildə çırparaq havada qala bilir və yalnız irəli deyil, geriyə də uçma qabiliyyətləri var. Helikopter ixtiraçıları da bu uçuş aparatının ərsəyə gəlməsində cırcıramanın uçuş mexanizmindən istifadə ediblər. Bəyəndinsə, FM Animasiya YouTube səhifəsinə abunə ola bilərsən.